Bugün artık yeni dünya düzeni kurulur. Yeni dünya düzeninde Avrasiyanın, xüsusən də Cənubi Qafqazın və bu bölgənin xüsusi əhəmiyyəti var. Baxın, bu günləri niyə biz deyirik ki, həm Erdoğan'ın bir açıklaması geldi Zəngəzur dəhlizindən bağlı, daha sonra Ermənistan Xarici Naziri Ararat Mirzəyanın bir açıklaması geldi ve daha sonra İrandan bir açıklama geldi. Yəni bir canlanma hiss oldu dərhal. Bu onu göstərir ki, deməli, Zəngəzur dəhlizinin ətrafında proseslər sürətlənməkdədir. Ama bir tərəfdən də hansısa bir qaranlıq əllər var ki, onlar bu prosesi ləngitməyə çalışırlar. Bunu da necə eləyirlər? Baxın, bu günlərim təxribat yaradırlar Laçın yolunda ki, sərhəd baxış məntəqəsində dayandırılsın. Bu bir. İkinci bir tərəfdən bir başqa bir əllər gətirir orada Ermənistan-Azərbaycan şərti dövlət sərhədində Ermənistan tərəfindən gətirir ora missiyanın sayını artırmağa çalışır. Üçüncü bir tərəfdən bir başqa əllər gəlir Azərbaycanla Ermənistan şərti dövlət sərhədində Ermənistan tərəfində bir konsulluq açmağa çalışır. Başka bir tərəf artık açıbdır onu. Yəni bu o deməkdir ki, çox vektorlu burada oyunlar gedir. Bu oyunların da əsas məqsədi ondan ibarətdir ki, bu bölgəyə kim bundan sonra nəzarət etmə imkanı əlində saxlayacaq? Daha çox nəzarət. Bəli, daha çox nəzarət. Baxın, 10 noyabr bəyannaməsində nə göstərmişdi? Zəngəzur dəhlizi açılanda ora kim nəzarət edəcək? Yəni oranın təhlükəsini Rusiya sərhəd qoşunları nəzarət eləməli, doğrudurmu? İndi Avropa İttifaqı çalışır ki, burada sülh yaransın. Amma Zəngəzur dəhlizi açılmır. Rusiyanın indi marağındadır. Çünki Ukrayna tərəfindən artıq qərb blokluyubdur onu. Məcbur ki, cənubdan işləsin. Ona görə bu maraqlıdır. Amma əvvəl maraqlı deyildi. Rusiya açmağını istəmirdi. Sadəcə olaraq lazım olarsa ehtiyat bir yer kimi. Amma indi prioritet sayılır onun üçün. Və indi burada önəmli məsələ nədir? Baxın, Zəngəzur dəhlizinin açılması açıla bilər. Amma buna kim nəzarət eləyəcək? Məsələ ondan gedir. Bax, bu günlərim Zəngəzur dəhlizinə nəzarət üzərində belədir maraqların toqquşması və bir də Ermənistana nəzarətin kimlərində qalması məsələsidir. Çünki Ermənistanda dəqiq bir orientasiya yoxdur və müxtəlif qrupların olması da onu bu günə gətiribdir.